Xərçəng xəstəliyi sağaldıqdan sonra da yenidən qayıtma ehtimalı var. Bu sözləri Səhiyyə Televiziyasının xüsusi xəbər buraxılışının qonağı olan Süd Vəzi Xərçəngi Mütəxəssisləri Assosiasiyasının sədri Dasent Həqiqət Vəliyeva deyib. Necə ki, bayaq dedi, uzun ömür olduqca xəstəliyi hamı öz xərçəngini tapır. Eləcə də uzun müddət xəstəlikdən sağalandıqda, bəli, orqanizm ikinci bir xərçəngə tutulmaq ehtimalı da var. Elə xəstələrimiz var ki, hətta mən 20-21 il əvvəl yoxladığım vaxtda olan xəstələr var ki, hansı ki, bizdən öncə kimsə onu müalicə etmişdi. Bizim yanımıza yoxlamalara gələn xəstələrimizdən indi sağ olan xəstələrimiz var, hər şey qaydasında olan xəstələrimiz var. Amma elə xəstələrimiz var ki, artıq 1-2 il əvvəl bir müalicə almışdı, indi problemlər olan xəstələrimiz var. Bu hamısı nədən asılıdır? Xəstəliyin müraciət etmə dövründən, hansı mərhələdə xəstəlik aşkar olmuşdur? Nə qədər erkən dövrdə aşkar olunursa, məsələn, xərçəngin 0-cı mərhələsi dediyimiz qeyri-invaziv mərhələ var ki, o zaman xərçəng hələ yayıla bilmir. O dövrdə xəstəlik aşkar olanda onu götürməklə, həmin sahəni, kiçik bir sahəni götürməklə orqan almadan xəstə ömürlük bu xərçəng xəstəsindən qurtulmuş olur. Yəni belə bir nəticə əldə etmək olur. Amma artıq gec mərhələdə olan xəstəlikdə tutaq ki, xəstənin 4-cü mərhələsində olan xəstəyə biz müəyyən köməkli yardım edə bilirik. Amma sağalması biraz daha çətinliklər həm xəstəyə, həm maddi baxımdan, həm xəstənin fiziki gücü baxımdan çox çətinliklər yaradır. Həkim bildirib ki, onkoloji xəstəlik qısa zamanda sağalmır. Sadəcə vaxtında müdaxilə və müayinələrdən keçmək xəstəliyin çətinlik törəmədən aradan qalxmasına kömək edir.